Azərbaycanda qanunsuz tikilmiş 450 min sənədsiz evlə bağlı qanun layihəsinin və digər normativ sənədlərin hazırlanıb iydiyatı üzrə təqdim edilməsi nəzərdə tutulub. Bunu İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri Dövlət Xidmətinin Daşınmaz əmlakın Dövlət kadastrı və reestrinin idarə heyətinin sədri Muavini Elşad Məmmədov bildirib. İndiyə qədər qeydiyyatdan keçməmiş daşınmaz əmlakların bir pəncərə prinsipi ilə tam elektron şəkildə qeydiyyatı alınması üçün lazimi sistemin yaradılmasını, prosesin elektron portal vasitəsilə reallaşdırılmasını nəzərdə tuturuq, deyə Məmmədov qeyd etdi.